Barchaga assalomu alaykum do'stlar, sizlar bilan UzLeader kanali. Bugungi video rolikimiz ko'pchilik obunachilarimizning talablarini binoan avtosalondan bo'ladi. Ya'ni ko'pchilik yurtdoshlarimiz kommentariyaga yozib tutdi, hozir mashina yozilsa necha vaqtda keladi va plus mashina yozilib qo'ygan yurtdoshlarimiz esa o'z navbatlarini qanday bilsa bo'ladi? Masalan, mashina qachon keladi? Mashina yozilgan vaqti 500-chi yoki 800-chi uchertda turgan bo'lsa, bir oydan keyin yoki 2 oydan keyin o'z uchertlarini qanday bilsa bo'ladi? Shularni hozir sizlarga ko'rsatib o'tib ketamiz. Ya'ni o'zini maxsus Telegram bot portali bor. Shunga kirib, sizlar o'z telefon raqamlaringiz va shartnoma qog'ozlaringizni ichindagi domenlaringizni kiritasizlar va sizlar nechanchi navbatda turganlaringizni bilishlaringiz mumkin. Bu qanday bo'ladi? Masalan, siz mashina yozildingiz 800-chi navbatda bo'lib. Endi siz bir hafta yoki 10 gün yoki 3 gündən keyin mashina hafta 10 gün içində egalarına mashina topshiriladi və siz navbatingiz oldinga chiqadi oldiroqqa. Ya'ni bir haftada 100 mashina satılgan bo'lsa, siz 800-chi uchertda yozilgan bo'lsangiz, bir haftadan keyin shu Telegram botda tekshirsangiz, 700-chi uchertda turganligingizni bilasiz yoki 100 dona mashina turgan bo'lsa aldilaringizda bir haftadan keyin necha mashina sotilgan bo'lsa shuncha kamaygan bo'ladi. Bir haftaning ichida 20 mashina topshirilgan bo'lsa, siz bir haftadan keyin shuni tekshirib ko'rsangiz 80-chi navbatda turgan bo'lasizlar. Buni qanday tekshirish kerakligini video davomida ko'rsatib o'tib ketamiz va avtosalonda hozir qanday mashinalar yozilsangiz nechalik tez keladi. Bozorda narx-navolar ko'tarilib ketdi, chunki mashinalarni yetkazib berish navbati dogovor shartnomasida cho'zilib ketgan. Lekin sizlarga bir narsani aytib o'tib ketamiz. Mashinalar dogovorda yozilgan vaqtdan oldin kelib turdi do'stlar va necha vaqtda taxminiy yetkazib berishlari mumkinligini aytib o'tib ketamiz. Aynan shunga qarab planlashtirib mashina yozilishlaringiz mumkin bo'ladi do'stlar. Ya'ni hozir iyul oyinda shartnoma qilgan odamların mashinalari berilib turibdi ekan do'stlar. Demak, 3-4 oyning ichida sizlarga mashinalar berilishi mumkin bo'ladi hozir yozilsangiz. Video davomida esa mutaxassislari bilan, ya'ni shu Xorazm Avtotex avtosalonidagi savdo bo'lim boshliqlari bilan suhbat o'tkazganmiz. Shularni sizlarga e'tiborlaringizga havola qilamiz. O'zingiz barcha savollaringizga javob topasizlar do'stlar. Demak, videoni boshladik. Agarda video roliklarimiz sizlarga foydali bo'lsa, video birdan like basib, qo'llab-quvvatlab turishlarini so'rab qolamiz. Chunki nechalik ko'p odam like bassa, bu video rolikimiz shunchalik kengroq tarqaladi va shu video rolikdagi ma'lumotlar kimadir kerak bo'lsa, shu odamlarga tezroq yetib boradi do'stlar. Va kanalimizga ham obuna bo'lib qo'yishlarini so'rab qolamiz. Chunki kanalimizga obuna bo'lib qo'ysangiz, har doim foydali video roliklar birinchilardan bo'lib sizlarga yetib boradi do'stlar. Qonunda videoni boshladik. Demak, aziz obunachilar, Xorazm Avtotex xizmati savdo bo'lim boshlig'i Umirbek aka bilan hozir sizlarga mashinalarning kelish vaqtini, narxlarini tanishtirib o'tamiz. Assalomu alaykum Umirbek aka, yaxshimisiz? Assalomu alaykum aziz yurtdoshlar, avvalambor biz ham mashinalarimizdan tanishadigan bo'lsak, bugungi kunda bizlar sotuvimizda Damas avtomobili, Damas One, Labo, Bizboard, Labola, keyin Sparkimiz bor avtomat korobka, Nexia 3 avtomat korobka, Cobalt avtomat korobka, Gentra 1-chi pozitsiya i 3-chi pozitsiya. Tracker avtomobilining 2 xili, ya'ni 232 million, 240 millionliklari bor, Redline, Malibu avtomobili bor, Equinix i Trailblazer avtomobillarimiz sotuvda mavjud. Endi bular baholarni men tanishtiradigan bo'lsam, Damas avtomobilimiz 78 million 283 ming so'mni tashkil qiladi hozirgi kunda. I uni yetkazib berish muddati endi shartnoma bo'yicha aprel oyi chiqib turibdi, lekin faktichisiga kelib turishi 2 oy, 2 yarim oy ichida avtomobilni yetkazib berib turibmiz. Keyin Labo avtomobili shartnomalar u ham mart-aprel chiqib turibdi, lekin shu ham fevral oyidan kelishi ehtimoli bor, xudo xohlasa. Hozirgi kunda zavod ham ishlab chiqarishni biroz tezlashtirgan deb hisoblaymiz. Gentra avtomobillarimiz ham sal muddati uzayib kelib turadi, shartnoma bo'yicha avgust oyi chiqib turibdi, lekin xudo xohlasa shu may oyidan yetkazib berish imkoniyatlari mavjud bo'lib turibdi. Hozir yozilganlar. Lekin shartnomada shu avgust oyiga ko'rsatilgan. Cobalt avtomobilimiz. Cobalt avtomobilimiz narxi 115 million 445 ming so'm, 445 ming so'mni tashkil qiladi. Yetkazib berish muddati may oyi, yo'q, aprel oyi chiqib turibdi, lekin xudo xohlasa yetkazib berish fevral, martlarga yetkazib bersa kerak, xudo buyursa. Qolaversa, Tracker avtomobili.
Bahası 232 milyon, birinci nesi, ikincisi Red Lion 240 milyon təşkil qıladı. Bunu yetkəzib bəriş müddəti yanvar ayı götürülgən, bəlkə əldirə gəlişə ihtimalan buluşu mümkün. Spark, Nexia, bu maşınlar neçik? Bulanın indi mexanikəsi yox axı, rayın satıda quru avtomat. Spark avtomobilimiz bahası 94 milyon 538 min son təşkil qıladı. Avtomat variantı, yetkəzib bəriş müddəti bunu kəmin aprel ayı götürülgən. Lakin fevral ayına gəlişə ihtimalı var. Nexia 3 bahası 109 milyon 25 milyon təşkil qıladı. Avtomat qarabı kəndi X3. Münam yetkəzib bəriş müddəti aprel ayı. Lakin şu an mart aylarına gəliş ihtimalı var. Qala versən Malibu avtomobilimiz. Yenə mən bula satoda tayyar mı bula? Bu tayyar maşin baxası 359 milyon təşkil qıladı. Aha. Malibumuzu 369 milyonluq var. Aha. Bu avtomobili yetkəzib bəriş müddətəm bir həftə 10 gün içində yetkəzib bərəmiz. Aha. Bu bir ikisinin farkı var. Maşınların tablosunda farkı 369 bir ikisinin farkı. Aha. Abduf Sidinya. Yani Sidinya'nın savut iş imkaniyatına gel 369 milyon lira. Aslında onun farkı şöylelerinde. Ortaça 2,5 ayın içinde gelip durdu. 2,5 ayın içinde maşınlar gelip durdu. Centra'nın mexanikası 2,5 ayda gelip durdu. Centra'nın mexanikası Срок поставкасы азына әнчә узайды. Яни август ае чыгып турды, ләкин Худо халаса май айына гәлеш ихтималы бар. Чөнки язы бездә июнь айында шартнама кылган, июнь-июль айында шартнама кылган Gentra-ларны бер турмыз. Хәзер инде механика, Cobalt, Gentra, Spark-лар хакында мәгълүмат юкмы? Юк, хәзерчә әле анык бер мәгълүмат юк. Чыгып баса Худо халаса бездә белән хабарлаштырсагызлар, Хорезм Автотек хезмәт мәсәләт чикленгән җәмгыяте телефоннарыбыз 95'lik 606 66 55 BMW 6 telefonlaşıp haberlaşıp duruşunuz mümkün. Hürmetli mücazlar sizler için yine bir kızıkarlı bulan savallar var. Yani kredi bilen avtomobil resmileştiriş mümkün mü deyken savallar köp buladı. Şundan sizlere gel. Allah'a kadar düşündürüp ötemen. Yani bize de avtosalonumuzda Turan Bank'ın filialı mevcut. Bula 22.9%'dan 4 ila kredi arasında haber tutmuş. Elinden tola 30%. Bundan taşkarı bize hafta salonumuzda gayi hizmetleri yani nomer terk atış hizmetlerine göçetil tuttu. Şöyle özde kassa var, kreditini resimleştirip tutmuş. Bir malal gelip avtomobilla harit kılışınız mümkün. Yatıbarlarınız için rahmet. Allah'a da şu çetilde, çet devletlerde yürüyen, musafırlıkta yürüyen yurttaşlarımıza sağlık, salametlik, yaxşı, sağlaman ailelerinizi bağrına, işlep gelişlerinizi teyitlaşımız. Yarın yine BMRL maşınlarımızı harit kılışınız mümkün. Rahmet yatıbarlarınıza. Demek az abonacılar, bir daha az yurttaşlarımız maşına yazılıp koyduken şu an maşınlara geldi. Orta açan interviyu alıp etiketemiz, azı interviyu bersele, içeri vakti geldi, sonra ötemiz. Salam aleyküm, yaxşı mısa? Sen yaxşı mısın? Yazılıp koyduğunuz mi? Bu maşına? Ya buna mı? Bazen bir interviyu verip etiketesiz. 50 geldi. Günde geldi, 50 günde. 50 günde. 85% solu etmediniz abi. 85%. Yaxşı rahmet ağa nəsib etsin. Yaxşı günlə əminik. Sağ olun. Mənə dostlar 50 gündə gəlib təkən Cobalt avtomat 115 milyonluq. Cobalt avtomat. Demək dostlar, bəndam egələrini kütü tutdu bu maşınla. Gəgən indi şu gəlib alt getə verəsdə. Yəni bir nərsəni aytıb öt getə də olmasam, hazır bazarda nə üçün nərxdən vala kötərilgən. Şov sub olub, sonu bir ayın içində yenə maşınlara mindi. Çünki hazır Ömür Bey Kemal Maytib ötüb getdi. Avqust ayına bəri tutdu Gentra alanı. Dagavoru da tutdular. Şu səbəbli maşınlara mindi. Lekin sizə heç xavatır almayın. Məsələn, avqusta çək kütəməndə oturmayırsınızlar. 2,5-3 ayın içində bir malal alışlarınız mümkün. 115 milyon tölonu klasla ya ki 85%-ın tölo klasladan Gentra'nı 2,5-3 ayın içində kolay kiritişləriniz mümkün. Sizlərə yetkəz bərədlə təxmini vaxtı. Lekin şərtnamada avqust ayına yazılğan. Bu Cobalt maşınlarımız hem şunun deyin. Evvel bu maşınlarını 130 milyon ay tuturlar edilə. 132, 130, azı ucu 135, 40 milyon, 140 milyon ay tuttu bazarda. Bunlar hem şunun deyin. 120 milyon ay tuturlar edilə. Şartlama müddəti çözülgandan keyin. Azı 130 milyon Cobalt'ların avtomatını ay tuttular dostlar. Aynı içində gələdi. Lakin sizlə yutqazışlarınız mümkün. Şu 3 ay üçün 15-20 milyon koşumça tolu klasla dostlar. Çünkü bazarda 135 milyona geliş alışlarınız mümkün. Bir de ise 115 milyona size 3 ay kütüb alışlarınız mümkün. 3 ayın içinde indi 15 milyondan köp daha da etədə olab olsa, bir malal satıp alışlarınız mümkün. Sizler için şu variant kolay olsa,
bazardan almalısınız mümkün dostlar. Demek video devamında avtomaşinaya yazılgan adamları növbətlərini qanday qılıb Telegram bot arxalı bilişini sizlərə video atıb görsətib ötüketəmiz. Demek videonu küzətib para verəsində. Demek dostlar Telegram'a kirəmiz. Telegram'a kirgəndən keyin bu üçü yazadı oncayı bar. Şöyre uzafta savda bot tab yazamız. Mən də çıxdı tutdu bana. Sizlər şunu yazasılay. Keyin şu bota kirəmiz. B'de sizlərdən birinci şu dağavur qılgan adamını dağavur qılgan vaxt adamını, yəni dağavur qılgan vaxtında telefon nömrəm soraladı və şərtnamə qağazına kiritilədi. Şu şərtnamə qağazındakı nömr arxalı şu nömrə açılğan Telegram arxalı bunu bilişləriniz mümkün dostlar. Məsələn sizdən şunu soruydu yazasınız. Keyin sizi atınızı soruydu yazasınız. Cinsinizi soruydu, tənlisiniz, erkək yoki ayal. Son tuğulğan yılınızı soruydu. Məsələn 08-12-95. Siz şu yosunda yazasınız. Keyin şartnama izləş şu bölümə ötəsiz menünü basıb şartnamada stil inını yoki pinifilini kiritində bəzadı. Bu əvvəldə qor qılqallarda inını yazıladı. Hazır yakında da qor qılqallar isə pinifil yazıladı. Pinifil da qor qağazını arka tərəfində pəstdə 10 tərəfdə duradı dostlar. Pinifilda biraz qılqan boladı. Şunu kiritəsilə inə beydə kiritilgən 30-81 şu yosunda. Demək keyin şartnamanı kiritin və botga jonatin. Şartnamanı bota jonatış üçün şartnama qağazının birinci betində, yüzə qısmında bələnddə nömer dəb 1 çizikçe 119-2021 bəqi sizi kodunuz. Şunu yazasıla, keyin şartnama topuldu, lakin başqa telefon rəqamları ruxat not gəzilgən. Yəni, bizə başqa bir ödikini teşkil tutmuş sizlərə göstərmək üçün sizlə özəliyiniz şartnamadağı telefon nömeri açılgan Telegram arkalı kiritəsilə keyin sizlərə şartnama qağazı çıxadı. Yəni şu kört burqanlarınız deməli şartnama, şartnama nömeri, pinifol, xullas həm mənəsəsi yazılgan xuddu şu yosunda olan dostlar. Demək şunu deyib görüşləriniz bu mümkün. Əgər başqa suallar olsa komentariyə də yazasılar. Bunu düşünməsəniz bizlərə Telegram arxalı bağlansanız da bizə sizlərə yardım bərişlərimiz mümkün dostlar. İlacı barınca özləriyiz, bəzərişlərinizi soraq qalamız. Çünki hər səfər bizə sizə yardım bərölümümüz özləriyiz, tez-tez görüşlərinizə yaxşı boladı özləriyiz ürgənib qasanızlar. Demək, video faydalı olan olsa videoya bir dana like basasılar və kanalda yəngi bolsanıza abunə olub qoyuşa istən çıxmasın. Hər səfər faydalı video roliklə sizlərə birincilərdən yetib barış üçün. Demək, sizlə bilən Uz Lider kanalı idi. Sağ olunlar, salamat olunlar.